Bir dəfə mən o dərin yaddaşımı iz buraxdı Orxan. Orxan, neçə ildir gəlirsən belə işlərimizə? Bir deyən, deyən görüm elə, deyən. Deyən bir görüm elə. Neçə ildir gəlirsən? Öncəliklə bizə baxan bütün tamaşaçılara salamlayıram. Maşallah, bəli. Qarşıdan gələn həmrəlik günü və yeni il bayramı münasibətilə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Çox gözəl. Artıq 3 ildir sizi tanıyıram. Sizə qarşı olan sevgim də heç zaman bitməyəcək, daimi də qalacaq. Çox sağ ol, təşəkkür edirəm. İlk dəfə bizim tanışlığımız necə oldu? Röyan fanatlarını çəkirdim, gəldi, dedim nə ifadə bilərsən? Elə ifadə edir ki, elə bilim ki, röyə yoxdur. Bu nə ifadə bilərsən? Bugün Azərbaycan mahnısı ifadə edir. Gəl ələ, nə? Bunu sizə almışam, nəyə qalın. Təşəkkür edirəm, ay, ay, təşəkkür edirəm. Buyur. Amma bir parça. Biz qoşuluruq mu? Daimi tamaşaçı olaraq hamımız qoşuluruq mu? Qoşulaq. Nə? Qoşla. Canımıza bağlıyım. Mən bilirəm də, bu başqa bir şey olacaq inşallah, inşallah.